Selam, her vaktiniz hayır olsun. İhtimal mevzusunda 29. sualda video yarım kaldı. 29. sualı izah edirəm. Kutuda 9 ağ ve 6 qara daş var. Kutudan götürülən iki daşın birinin ağ, digər isə qaralması hadisəsinin ehtimalını tapın. Baxın, ağ daşlardan biri lazımdır bizə. Ona görə sürətdə olacaq kombinazon 9'dan 1. Vurulsun, qara daşlardan da biri lazımdır, kombinezon 6'dan 1, bölünsün, ümumi daşlardan bize ikisi lazımdır, yəni kombinezon 9'dan 6, 15'dan 2, bu da bərabərdir. 9 vur 6, bölünsün, 15'dan 2 bize verir, 13 faktorial, bölünsün, 2 faktorial, vurulsun, 15 çıxılsın, 1 vurulsun 15 faktorial. Yox, bundan yeni dəyişik yazın. Bax, birinci yuxarıda 15 faktorial bölünsün 13 faktorial. Aha. İndi, bu da bərabərdir. 9 vur 6 qalır. Bundan işim yoxdur. 15 faktorialda 15 vur 14 vurulsun 13 faktorial kimi açıram. 2 faktorial vurulsun 13 faktorial yerində. Bunlar gedir. 2 ilə 14 gedir. 2 faktorial 12-ni verir. Burada qalır 7. Demək 9 vur 6 bölünsün 15 vur 7. Hər ikisi 3-ə bölünür. Burada 5 qalır. Burada 2 qalır. 18 bölünsün 35 cevabım olur. A variantı. 30. sual. Torbada 6 ağ, 3 qara, 4 sarı kürə var. Torbadan çıxarılan 3 şarın müxtəlif rənglərdə olması hadisəsinin ehtimalı. Demək 3 şar çıxarılır. Müxtəlif rənglərdə olmalıdır. Demək kombinezon 6'dan 1'i, kombinezon 2'dən 1'i və kombinezon 4'dən 1'i olmalıdır. Cəmi 4 üstə gəl 2, 6 üstə gəl, 6 üstə gəl 2, 8 üstə gəl 4, 12. 12 dənədən 3'ünü çıxardırıq. Bərabərdir. İndi 6 vur 2 vur 4 bölünsün. Kombinezon 12'dən 3'ə 12 faktorial bölünsün. 3 faktorial vurulsun 12 çıxısın 3, yəni 9 faktorial bərabərdir. 6 vur 2 vur 4 qalır. 12 faktorialı 12 vur 9, vur 10, 11 vur 10 vur 9 faktorial kimi açıram. Aşağıda 3 vur 2 vurulsun 9 faktorial. Bunlar gedir ixtisar. 3 dəfə 2 6. 6 ilə 12 gedir. Burada qalır 2. Bərabərdir. 6 vurulsun 2 vurulsun 4. Məxrəcdə qaldı 2 vur 11 vur 10. İndi ixtisar 2-lər gedir, 4 və 10 ixtisar gedir, burada 5, burada 2 qalır. Bərabərdir, 6-nı 2-yə vuranda 12, 11-i 5-yə vuranda 55. B variantı. 31-ci sual. Sinifdəki 20 şagirdin 14-ü əlası deyil. Seçilmiş bir şagirdin əlası olma ehtimalını tapın. Bax, 20, baxın, 20 şagirdin 14-ü əlası deyilsə, əlası olanları tapmaq üçün əvvəlcə 20-dən 14 çıxıram, qalır 6. Demək ki, 20 şagirdən 6-sı əlası olmuş. İxtisar gedir, qalır 10-da 3. D variantı. 32-ci sual. Çoxluğunun elementlərinə seçilmiş bir elementin 3-dən böyük olması ehtimalını tapın. 3-dən böyük olması ehtimalı. Baxın, ümumi neçə elementimiz var? 6. 3-dən böyük neçəsə də 4, 5, 6, 3. O da bərabərdir. İxtisar gedir, qalır 2-də 1. C variantı. Növbəti sual. Üzərində hərfləri yazılmış kağız vərəqlərini yanaşı düzdükdə Elmar adının alınması ehtimalını tapın. Baxın, burada 5 hərf var. Ona görə 5 faktorial olacaq, yəni yer dəyişməsi. Və 1 addan söhbət gedir. Ona görə sürətdə 1 olacaq. 5 faktorial 5 vur 4 vur 3 vur 2 kimi açıram. Sürətdə 1 qalır. 5 dəfə 4-ün 20, 20-ni 3-ə vuranda 60, 62-yə 120. 120-də 1. Cavab olur A variantı. 34-cü sual. Aha, burada Xəzər adının yaranması ehtimalından danışır.
Baxaq. Yenə məxrəcimizdə. Yenə məxrəcimizdə ümumi bütün halların sayı olacaq. Bütün hallarımız, baxın, 5 dənə hərf var. 5 faktoriyaldır. Sadəcə 2 hərf eyni olduğu üçün 2 faktoriyala bölürəm. 5 faktoriyalı bayaq 120 tapmışdıq. 2 faktoriyalı 2-dir, böləndə 67-dir. Əgər eyni sayda hərflər varsa, həmcə onların faktoriyalına, sayına, yer dəyişməsinə bölünür. Demək, ümumi halların sayını aldım 60. Yenə bir dənə addan, bir sözdən söhbət getdiyi üçün sürətim olur, əlverişli halım olur. 60-da 1 A variantı. 35-ci sual. Bir qrupda 10 şagirddən 6-sı əlasıdır. Seçilən 9 şagirddən 5-inin əlası olması ehtimalını tapın. 10 şagirddən əlası 6-sıdır. Seçilən 9 şagirddən, demək ki, ümumi kombinasyon 10 şagirddən 9-u seçilir. Sonra 5-inin əlası olması ehtimalı. Demək ki, bu 5-i də 6 əlacının içindən seçiləcək. Yəni kombinasyon 6-dan 5. Bu da mənə verir 6 bölünsün 10. İxtisar gedir burada 5, burada 3. C variantı. 36-cı sual. Dostuna zəng etmək istəyən Elman son 3 rəqəmini unutmuşdur. Demək, baxın, bizim ümumi neçə rəqəmimiz var? 10 rəqəmimiz var. 0-dan başlayır. Sonuncumuz 9-dur. Elman 10 dənədən 3-ünü seçməlidir. İndi 10 dənədən 3-ü kombinasyonla da seçə bilər. Aranjimanla da seçə bilər. Baxaq görək hansı ilə seçəcək, hansı. Əgər bu rəqəmlərin yerini dəyişəndə vəziyyət dəyişirsə, yəni hal dəyişirsə, qanun uyğunluq dəyişirsə, aranjimanlı olacaq. Dəyişmirsə, kombinasyonla. Baxın, tutaq ki, sonuncu 3 rəqəmi 3, 2, 1-dir. Bunun əvəzinə 1, 2, 3 yazsaq, yer dəyişmə olduğu üçün nömrə də dəyişmiş olur. Yəni, fərq edir. Ona görə kombinasyonla yaza bilmərik. Aranjiman 10-dan 3-ə. O da edəcək 10 faktoriyal, bölünsün 10 çıxı 3, 7 faktoriyal. 10 faktoriyalı açanda 10 vur 9 vur 8 vur 7 faktoriyal, bölünsün 7 faktoriyal. 7 faktoriyallar gedir, 8-də və 9-un 72, ona da vuranda 720. Ümumi hallarımızın, bütün hallarımızın sayını, mümkün hallarımızın sayını tapdıq, 720. Yenə bir dənə nömrə yığacağı üçün Elmanın sürətdə əlverişli halımız 1. Yəni, nəticədə bir nömrə olacaq. Yığdıq, ona görə də bir. Yəni, D variantı. 38-ci sual. Dəmir, pul və zər eyni zamanda atılır. Pulun cərbüzünün zərdə alt xalının düşməsi ehtimalını tapın. Dəmir pulun iki üzü var. Cərbüzü iki üzündən biridir. Yəni, gidə bir. Sonra, altı xalın zərdə isə altı xalının düşməsi ehtimalı. Zərdə də 6 üz var ilə, 6 xal isə 6 üzdən biridir, 6-da 1. Bunlar arasında vurma olacaq, çünki eyni zamanda atılır, yəni biri digərindən asılı deyil. Ona görə hasilimiz olur 12-də 1 C variantı. 39-cu sual. 12 nəfərlik sinifdən 8 nəfər riyaziyyat olimpiyadasına, 6 nəfər riyaziyyat fizika olimpiyadasına və 4 nəfər hər iki olimpiyadaya hazırlaşır. Həmin sinifdən seçilmiş bir nəfərin olimpiyadaya hazırlaşan olması ehtimalını tapın. Baxın, əvvəlcə Ellervin diaqramımı çəkirəm. Çünki bununla tapmalıyam ki, görüm neçə nəfər ümumiyyətlə hazırlaşmır. Çünki 12 nəfərin hər biri olimpiyadaya hazırlaşanlar deyil. Orada hazırlaşmayanlar da var. Bu, riyaziyyat, bu isə olsun fizika dərnəyinə hazırlaşanlar. 8 nəfər riyaziyyat, 6 nəfər fizika, 2 nəfər hər iki, 4 nəfər hər iki
Olimpiyadaya hazırlaşır. Ümumi dairə 8, bu hissəsi 4-dürsə 8-dən 4 çıxıram, burada 4 qalır. Yəni bu ikisinin cəmi ümumini verməlidir. Burada isə bu ikisinin cəmi 6-nı verməlidir. 6-dan 4 çıxıram, qalır 2. Demək ki, ümumi hazırlaşanlarımız 4 üstə gəl, 4 üstə gəl 2-dir. Yəni bu üçünün cəmi mənə verir 10. Bizdən istəyir ki, həmin sinifdən seçilmiş bir nəfərin olimpiyadaya hazırlaşan olması. Demək, maksimum 12 nəfərimiz var. Hazırlaşanlar isə yalnız 10 nəfərdir. Yəni, mümkün halların sayı 12, əlverişli halların sayı 10-dur. İxtisar gedir 6-da 5 B variantı. 40-cı və ehtimalda sonuncu sual. Qabda 6 şaftalı və 4 dəriç var. Qabdan götürülmüş 3 meyvədən ən az ikisinin şaftalı olmasının ehtimalını tapın. Bunu bu hissədən yazım rahat. Demək, ümumi qabdan götürülmüş 3 meyvədən ən az ikisinin şaftalı olmasının 3 meyvə götürülür. Demək ki, ümumimiz 10 meyvədən 3-ü götürülür. Mümkün halların sayı budur. İndi bax, əlverişli hallarımıza. Ən azı ikisinin şaftalı olması. Baxın, 6-dan 2 şaftalı götürürəmsə, ümumi 3 meyvə götürüldüyü üçün ərikdən birini götürməliyəm. 2 cəmi 3 meyvə eləsin və ya ən az 2 deyirsə, demək ki, 6-dan 3-ünü də götürə bilərəm. Amma uşaq əriyə heç nə qalmır. 4 dənədən də 0, çünki ümumi 3 meyvə götürülür. Bərabərdir. 6 faktoriyal, kombinizon 6'dan 2'ye 6 faktoriyal bölünsün. Bərabər aşağıda yazın. Bölünsün 2 faktoriyal, vurulsun 6 çıxılsın 2, 4 faktoriyal. Üstə gəl 6 faktoriyal, bölünsün 3 faktoriyal, vurulsun 6 çıxılsın 3, 3 faktoriyal, bu 1'dir. Burada 4, bunu yazmadım, bu hissəni. Bu hissədə 4 faktorial bölünsün 4 çıx 1, yəni 3 faktorialdır. Bunun açılışını yazdım, bu qalmışdı, onu da yazdım. Məxrəcdə 10 faktorial bölünsün 3 faktorial, vurulsun 10 çıx 3, 7 faktorial. Bərabərdir. Bu açılışlarımızdır. İndi baxaq həllərinə. Burada 4 faktoriyalı 4 faktoriyal gedir. 6 faktoriyalı açıram. 6 vur 5 vur 4 vur 3 faktoriyal bölünsün. 2 vur olsun 3 faktoriyal. Yəni 2 faktoriyal 2-nin özünü verir. 3 faktoriyallar gedir. Üstə gəl. Yenə 6 vur 5 vur 4 vur 3 faktoriyal yazıram bu hissəni. 3 faktoriyal 3 vur 2. Digər 3 faktoriyalı saxlayıram. Bundan gedir. 3 dəfə 2-nin 6. 6 ilə gedir. Burada 2 ilə 4 gedir, qalır 2, bölünsün. Məxrəcdə 10 faktoriyalı 10 vur 9 vur 8 vur 7 faktoriyal kimi açıram. 3 faktoriyal 6 eləyir, 7 faktoriyal yerində. Burada da 7 faktoriyal gedir. 6 və 10 hər ikisi bölünür 2-yə, burada 5, burada 3 qalır. 3 və 9 hər ikisi bölünür 3-yə, burada 3, burada 1 qalır. Demək, 3 dəfə 5-in 15, 15-i 8-ə vuranda 120. Məxrəcdə oldu 120, baxaq sürətə. 6 dəfə 5-in 30, 32-yə vuranda 60, üstə gəl 5 dəfə 4-ün 20. Yəni 80 bölünsün 120. Hər ikisini 40-a bölürəm, burada 3, burada 2, 3-də 2. Y variantı bu qədər.